Biz Əzər, bundan əvvəlki verilişimizdə də bu barədə danışdıq və mən ümumiyyətlə Azərbaycanda polis, vətəndaş qarşıdurması, nəinki yaradılması, hətta onları yaratmaq istəyən insanların çirkin əməllərinə qarşı olduğumu bildirirəm. Bu dövlət bizimdir, Azərbaycan bizimdir, hər kəs vətəndaşlı, polisli, zabitli, ordulu, sərhədçilik fərqi yoxdur. Bütün silahlı qüvvələr və vətəndaşlar bir olmalıdır. 44 günlük qələbədə necə kürək kürəyə verib döyüşdük, vuruşduq, bir qələbə əldə etdik. Gəlin bu qələbəni əldə edək. Yəni bu qələbəni çalışaq ki, qoruyaq. Böyük işlər görmüşük və elə etməyin ki, yarımçılıq qalsın. Əslində bu günləri mən baxdım, əziz dostlar, açıqlamalara baxdım və açıqlamaları təhlil etdim. Hər halda istənilən problem baş verirsə ölkədə, o problemi həll etmək lazımdır. İndi də Gədəbəydə baş verən hadisədə Amerika Birləşmiş Ştatlarının və Qərb dövlətinin əlinin olduğu deyilir. Əslində problem var və bu problemi həll etməliyik. Biz dəfələrlə problemlər olub ki, o problemləri həll etmək və gələcəkdə bu problemlər baş verməsin deyə heç zaman mövcud problemin yaranması və onu aradan qaldırılması istiqamətində rəsmilər işləməyib. Bunu bu dövlət elədi, onu o dövlət elədi. Baxın, məsələn, səfirliklərimizlə bağlı ilk olaraq Londonda İran tərəfindən bir təxribat törədildi İngiltərədə səfirliyimizə. Ondan sonra biz səfirliklərin deyək ki, mühafizəsini gücləndirmədik. Gördünüz, İranda şəhid oldu bizim səfirliyə əməkdaşı, təxribat oldu. Səhv etməmişə 4-5 səfirlikdə belə bir problem oldu. İndi daxildə problemlər yaranırsa o problemləri həll etməliyik. Bunu Qərb elədi, Rusiya elədi, İran elədi, Fransa elədi. Bu problem var. Bu problemləri həll etmək lazımdır. Və bu gün bilmirəm, bu Azərbaycanda sosioloji insanların belə deyək deyə, bu sorğular həqiqətən, yəni real sorğular keçirən institutlar varmı, yoxmu? Bildiyim qədər var. Strateji Araşdırmalar Mərkəzi, Zahid Oruz ildə bir dəfə mətbuat konferansı edir. Məsələn, orada mən statistik rəqəmlərə baxıram. Şübhəli rəqəmlərdir. Yaxşı, insanlara demirsiniz. Başa düşdük. Bunu insanlara demirsiniz ki, cəmiyyətin narazı qaldığı hansı mövzular var? Bunu heç olmasa cənab prezidentə qədər olan nazirə, nazirliklərə ötürmək lazımdır ki, məsələn, hər bir icra başçısı hər axşam hesabat verməlidir. İndi bilmirəm, verirlər, bəlkə vermirlər. Məsələn, prezident aparatına hesabat verməlidir. Bu gün 20 şikayətçi gəlib, əsas şikayətlər nədəndir? Və yaxud da ki, Ali Məhkəmənin sədri hesabat verməlidir ki, bu ay ərzində 100 dənə məhkəmə olub və əsas bu problemlərdir. Bank sistemindəndir şikayətlər, əlillərlə bağlıdır, Əmək və Sosial Müdafiəsi Nazirliyinə, Müdafiə Nazirliyinə, Daxili İşlər Nazirliyinə. Və dostlar, əgər bu problemlər gündəlik, aylıq aidiyyatı orqanlara ötürülsə, düşünürəm ki, Azərbaycanda problem olmaz. Problemlər var. İnsanlar bəzən o problemlərin həllini bilmir. Tutaq ki, problemin həlli Müdafiə Nazirliyindədirsə, şikayətçi gedir icra hakimiyyətinin önünə. Və yaxud da ki, problem məşğulluqdadırsa, gedir icra hakimiyyəti. Bu, savadsızlıq da ola bilər, maariflənmənin sıfır səviyyəsində olduğunu da göstərə bilər. Amma dostlar, həm şikayətçi bilmir hara şikayət etdiyini və ona görə də belə bir problemlər yaranır. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar çox xahiş edirəm, verilişi bəyənin, paylaşın. Kanala da abunə olmağı unutmayın və mövzunu birlikdə təhlil edəyin. Görən ki, həqiqətən də Gədəbəydə hansı proseslər baş verib? Həqiqətən də bu proseslərin kökündə xarici amillərmi durur, yoxsa məmur özbaşınalığı durur? Və maraqlı açıqlamalar var dostlar. Mir Şahindən Gədəbəydə baş verən açıqlama münasibəti var.
deputatların açıklamaları var. Ben çalışacağım ki bugün bir neçə deputatın açıklamasını sindikasiyaya çatdırım. Vahid Əhmədov baş verən hadisələrlə bağlı icra başçısını ittiham edib və Daxilişlər Nazirliyinin rəsmi məlumatı var. Əlbəttə fikirlərinizi yaza bilərsiniz. Çox xahiş edirəm əziz tamaşaçılar, birlikdə bu səbəbləri müzakirə edəyin. Problemlər niyə yaranır? Yaxşı, kimsə 5 nəfər bir yerə toplaşa bilmir, etirazını deyə bilmir. Dərdin deyə bilmir, sərin deyə bilmir. Yəni bunun bir həlli yolu olmalıdı da. Bir həlli yolu olmalıdı. Bugün zopa, polis, dubinka, bilirsiniz daha o dövr deyil. İndi baxın, Gədəbəyin ən uzqar bir dağında, daşında bir hadisə olub. 3 dəqiqə sonra bütün sosial şəbəkələr xəbər edib və əziz izləyicilər, yəqin ki siz bilirsiniz, bu rəsmilər, məmurlar hələ də bilmirlər ki, biz 21-ci əsrdə yaşayırıq və bu günləri baş vermiş hadisədə, əziz dostlar, güya dövləti müdafiə etmək istəyirlər, polisi müdafiə etmək istəyirlər. Deyirlər ki, cəmaat o daşı xüsusi olaraq aparıb yığıblar orada, polisə daş atıblar. Düzdür, polisə daş atmaq olmaz. Baxın, Türkiyədə kriminal bir atışma, çatışmalar olanda cinayətkar, ən qatı cinayətkar heç vaxt polisə güllə atmır. Təsadüf hallarda belə bir hallar ola bilər. Və yaxud da ki, dünyanın bəzi ölkələrində var. Bəli, polisə daş atmaq olmaz. Amma ola bilər ki, bəlkə də orada həmin polis öyrədilmiş polis ola bilər. Mən bundan əvvəlki verilişdə də dedim. Mən inanıram ki, nəinki sıravi vətəndaşlar, hətta Daxilişlər Naziri Cənab Vilayət Eyvazovun, General Polkovnik Vilayət Eyvazovun özünün marağında olmalı ki, o polisi tapıb cəmiyyətə təqdim etmək, o polis, o qadından, nəinki o qadından, o qadının timsalında bütün analardan üzr istəməlidir. Ora ezam olunmalıdır və ezam da olunub Daxilişlər Nazirliyinin ən yüksək rütbəli hərbi generalları, aqsaqqallar getməlidir, insanların problemin müzakirə etmədilər, həll etmədilər. Yoxsa bu icra başçısı durdu, bu açıqlama verdi, bu deputat durdu, bu açıqlama verdi. Mahiyyətindən xəbəri olmayan insanlar hadisə haqqında məlumat verir. Və əksinə, bu biraz da qızıq yaradır. Bəli, biz hamımız dövlətimizin yanında olmalıyıq. İnanın, tam səmimi deyirəm, tam səmimi deyirəm. Yəni, mən belə bir qarşı durmalardan həmişə ehtiyat edirəm. Niyə? Azərbaycan dövlətinin yarımçıq qalmış işləri var. Bu işləri axıra qədər davam etməliyik. Və bunun da kökündə nə durur, dostlar? Yəni, o hədəfimizə çatmaqdan ötürü yalnız məmur-vətəndaş münasibətləri normal olmalıdır. İşsizlik problemi var, aradan qaldırılmır. Əlilliklə bağlı problem var, aradan qaldırılmır. Bahalaşma var, aldığın maaş qazancın kifayət etmir ki, normal bir yaşayış, normal bir həyat tərzi keçirəsən. İndi insanları başa düşmək lazımdır, şəxsləri başa düşmək lazımdır, qəbul etmək lazımdır. Əziz izləyicilər, bax bu gün orta vaxtı bir tədbirdə dəvətliydim hərbi mövzulardan bağlı. Çox maraqlı bir təkliflər səsləndirildi, indi birini də deyim. Orada deputatlarımız vardı, orada hörmətli deputatlarımızdan çıxışlar oldu. Latviyanın, Litviyanın səfiri, Elxan Mehdiyev, hərbi ekspertlər. Çox gözəl bir mövzu alındı orada, əziz dostlar, dəyərli izləyicilər. Telman Əbilov, tanınmış hüquqşünas, ümumiyyətlə çox dəyərli bir insanlar vardı. Gözəl bir mövzular orada müzakirə elədik ki, Milli Məclisdə səsə qoyulacaq, daha doğrusu müzakirələrə çıxarılacaq, millətçin, dövlətçin daha yaxşı bir faydalı qanunların qəbul olunmasında onlar da yardımcı olacaqlar. Çox normal bir intellekti görüş oldu. Elə o görüşlə bağlı danışacaqdım. Bax, Qarabağda, bilirsiniz nətərdir, biz elə bir təbliğatlar aparmalıyıq. Gözəl orada sözlər səsləndirildi ki, Qarabağa təhsə Qarabağları deyil, Qarabağı sevənlər Qarabağa köçməlidir. Orada həyat şəraiti qurulmalıdır. Çox gözəl, indi mən buradan demirəm, bəlkə də o ifadələr mənim deyil, yaxşı bir yenilik var köçürülməklə bağlı. Onu mən düşünürəm ki, Elxan müəllim Mehdiyev və
hörmətli deputatımız Fazil Qazanfaroğlu səsləndirəcək ya Milli Məclisin efirində, bayaq da ki, digər yerlərdə. Belə əziz izləyicilər, dəyərli tamaşaçılar, narazılıq var. İnsanların çətinliyi var. Bunu danmaq olmaz. Yəni bu açıqlama deyil, o daşı hardan gətiribsən? Yox, Amerikanın desantları gəldi, Gədəbəyin yuxarıda dağında desantlar daşı töktü, dedi ki, ay cəmat, özdə Gədəbəy ləhsəsiylə Amerikanın əskərləri dedi ki, bu daşı atın polisə. Bu açıqlama deyil, əziz izləyicilər, bu söz deyil. Bəli, hamımız dövlətin yanındayıq. Əleyhinəyəm, dövlətin qapısından içəri girib hansısa bir pəncərəni sındırmaq, hansısa polisə nəinki daş atmaq, ona söhüş vermək olmaz. Amma polis də insanları, bilirsiniz, o polisin günahı deyil, əziz izləyicilər. Baxın, bu günləri orada mənə səfirlərin iştirakı ilə bir sual verdilər. Mətbuat və jurnalistlərin münasibətləri. Mən doğrusu orada dedim ki, mən narazıyam. Nazirliklərin mətbuatla, jurnalistlərlə işləməsini tam əleyhinəyəm də. Amma belə baxanda Daxili İşlər Nazirliyinin mətbuat xidməti cavab verir, danışırsan, problemi deyirsən, götürürlər nəzarətə. Amma bu günləri polisə olan nifrət, əziz izləyicilər, bəzi nazirliklərin işinin öhdəsindən gələ bilməməyinin nəticəsidir. Polis oturub öz cinayətin açmalıdır, cinayət işlərin açmalıdır, cinayətkarlığa qarşı mübarizə aparmalıdır. Yaxşı, kimsə gedir əlilliklə bağlı problemi var, şikayət edir, polis çıxır, qarşılayır. Əlbəttə, polisə qarşı mənfirə yaranır. Müdafiə Nazirliyinə gedir, veteran vəsiqəsindən ötürü, veteran statusundan ötürü polislə qarşılayırlar. Xəstəxanaya gedirlər, polislə qarşılayırlar. Yəni, bu günləri polis insanların arasında ən gözəl nüfuza malik ola bilərdi o zaman ki, digər nazirliklərin problemi gəlib polisin başında partlamasın. Yaxşı, polisin nə işi var gedib Gədəbəyin dağlarında hansısa qadına? Ümumiyyətlə olmaz. Əgər işi olsa da belə o düzgün hal deyil. Pisləyirəm, lənətləyirəm belə hadisəni. Polisin Azərbaycan qadınına əl qaldırması olmaz. Amma dostlar, polis o vətəndaşı da dinləməlidir ki, anam, bacım, qardaşım, atam, dərdin nədir, sərin nədir? Yəni o problem indiyə qədər niyə işib orada? İndi hamı deyir ki, zəhərli su deyil, zəhərli su deyil, jurnalistləri müşahiyyətinə gedin hər hansı oradan bir stəkan su için. Deyin ki, baxın, cəmat yalandan deyil. Axı, o zərərlidir, zəhərlidir, ay dostlar. Əziz tamaşaçılar, dəyərli izləyicilər, çox xahiş edirəm, maraqlı mövzu başlayır, bilicə təhlil edək.